Gürcistan Parlamentinin Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Givi Mikanadze Avropa Şurası Parlament Assambleyasının sesiyası zamanı Azərbaycan Respublikası Milli Məclisinin nümayəndə heyətinin səlahiyyətlərinin ratifikasiya edilməməsi barədə qəbul olunmuş qətnamə ilə əlaqədar Assambleya sədri Theodoros Rausopoulos'a məktub ünvanlayıb. Məktubda bildirilib ki, bu cür sərt qərarlar Assambleyanın Azərbaycan və Cənubi Qafqazla gələcək münasibətləri, eləcə də aşpanın özünün gələcəyi üçün mümkün olan mənfi nəticələr əsaslı şəkildə müzakirə edilmədən və təhlil olunmadan qəbul edilir. Bu isə narahatlıq doğurur. Gürcistanın qurumdakı nümayəndə heyətinin rəhbəri hesab edir ki, bu qətnamə aşpa çərçivəsində Azərbaycanla gələcək əməkdaşlığı və fikir mübadiləsini mümkünsüz edir. Bu, aşpanın Cənubi Qafqaz regionu ilə qarşılıqlı fəaliyyətində də mənfi təsir göstərəcək. Məktubun sonunda bu qətnamənin ləğvinin Avropa Şurasının maraqlarına xidmət edəcəyinə əminlik ifadə olunur. Bugün bütün dünyada Beynəlxalq Ana Dili Günü kimi qeyd olunur. 1999-cu ilin noyabrında Bangladeş səfirinin təşəbbüsü ilə UNESCO tərəfindən fevralın 21-i Beynəlxalq Ana Dili Günü elan edilib. Beynəlxalq Ana Dili Günü 1952-ci il fevralın 21-də Bangladeşin Bengal şəhərində öz ana dilinin rəsmi dili olması uğrunda mübarizə aparan 4 tələbənin öldürülməsi hadisəsini bir daha insanların xatirəsində canlandırır. Ölkəmizdə ana dilinin hər tərəfli inkişafın beynəlxalq aləmində öz layiqli yerinə tutması Ulu Öndər Heydər Əliyevin dilimizin qorunmasına yönələn düşünülmüş siyasətinin nəticəsidir. 2002-ci il sentyabrın 30-da Azərbaycan Respublikasında dövlət dili haqqında qanunun qəbul edilməsi, Azərbaycan dilinin dövlət dili kimi işlədilməsi, onun tətbiqi, qorunması və inkişaf etdirilməsi dünya azərbaycanlılarının Azərbaycan dili ilə bağlı milli mədəni özünü müdafiə ehtiyaclarının ödənilməsi istiqamətində daha bir addım oldu. Bu sənət ümummilli lider Heydər Əliyevin xalqımıza və onun dilinə tükənməz məhəbbətinin, qayğısının parlaq nümunələrindən biridir. Hazırda bu ənənələri Prezident İlham Əliyev uğurla davam etdirməkdədir. Ana dilimizi qorumaq və inkişaf etdirmək hər bir Azərbaycanlının müqəddəs borcudur. UEFA Avropa Liqası X sosial şəbəkəsindəki hesabında Azərbaycanın Qarabağ futbol klubu ilə bağlı paylaşım idi. Paylaşımda Qarabağın öz meydanında keçirdiyi son 26 oyunda qələbələri vurğulanır. Qarabağ öz meydanında keçirdiyi UEFA-nın son 26 oyunun yalnız ikisində məğlub olub, deyə UEFA Avropa Liqasının paylaşımında qeyd olunur. Qeyd eləyək ki, Qarabağ fevralın 22-sində Tofiq Bəhramov adına Respublika stadionunda UEFA Avropa Liqasının play-off mərhələsinin cavab maçında Braqanı qəbul edəcək. Estoniya Daxili Təhlükəsizlik Xidməti Rusiyaya casusluqda şübhəli bilinən 10 nəfəri saxlayıb. Bu barədə Estoniyanın Xarici İşlər Naziri Margus Tsahkna X platformasında paylaşımında bildirib. O, saxlananların Rusiyanın təlimatları əsasında fəaliyyət göstərən şəxslər olduğunu, məqsədlərinin qorxu və gərginlik yaratmaq, Ukraynaya qətiyyətli dəstəyin kəsilməsinə nail olmaq olduğunu qeyd edib. Başnazir Kaya Kallas isə Estoniyanın Rusiya Təhlükəsizlik Xidmətlərinin hibrid əməliyyatının qarşısını uğurla aldığını qeyd edib. Biz bilirik ki, Kreml bizim bütün demokratik cəmiyyətlərimizi hədəfə alır, deyə Kallas qeyd edib. Amerika Birləşmiş Ştatları BMT Təhlükəsizlik Şurasının Qəzzada dərhal humanitar atəşkəs elan olunması ilə bağlı qətnamə layihəsinə növbəti dəfə veto qoyub. Ağ Ev administrasiyası Həmasın İsrailli girovları azadlığa buraxması müqabilində Qəzza zolağında müvəqqəti atəşkəs elan olunmasının tərəfdarıdır. Əl-Cəzair tərəfindən irəli sürülən qətnamə layihəsini Təhlükəsizlik Şurasındakı 15 üzv ölkədən 13-ü dəstəkləyib. Böyük Britaniya təklifə bitərəf qalıb. Tərəfdaşı Amerika Birləşmiş Ştatları isə münaqişə başlayandan indiyədək 3-cü dəfə humanitar atəşkəsə qarşı veto hüququndan istifadə edib. Bu ölkənin BMT Təhlükəsizlik Şurasındakı nümayəndəsi Linda Thomas Greenfield deyir ki, Həmas əlindəki girovları azadlığa buraxmadan Qəzada qeyd-şərtsiz humanitar atəşkəsin elan olunması bölgəyə davamlı sülh gətirmək əvəzinə münaqişəni daha da uzadacaq. Macaristan, İsveçin NATO üzvlük müraciətini təsdiqləməyə hazırdır.
Hakim Fides partiyasının parlamentdeki lideri Mate Kocişin sözlərinə görə hökumət qanunverici organa göndərdiyi məktubda İsveçin hərbi alyansa üzvlüyünə dəstəyini ifadə edib. Bununla bağlı yekun səsvermənin bazar ertəsi keçiriləcəyi gözlənilir. Qeyd edək ki, hər hansı bir ölkə NATO-ya qoşulmaq üçün hərbi alyansdakı 31 müttəfiq dövlətin hər birinin dəstəyini qazanmalıdır. Hazırda İsveç Macaristandan başqa bütün NATO ölkələrinin dəstəyini təmin edə bilib. Rusiya ilə sərhədi bağlamağa qərar verən Finlandiya hökuməti əlavə təhlükəsizlik tədbirləri görməyə hazırlaşır. Daxili İşlər Naziri Mari Rantanen Rusiyadan miqrant axını fonunda sərhəddəki təhlükəsizliyin gücləndirilməsini nəzərdə tutan yeni qanun layihəsinin gələn ay parlamentə təqdim olunacağını açıqlayıb. O, hazırda sərhədin Rusiya tərəfindən Finlandiyaya keçmək üçün gözləyən minlərlə miqrantın olduğunu diqqətə çatdırıb. Qeyd edək ki, ötən il avqust-dekabr aylarında 1300-dən çox qanunsuz miqrant Rusiyadan Finlandiya ərazisinə keçib və onların əksəriyyəti Yemen, Somali və Suriya vətəndaşlarıdır. Yunanıstanda hökumətin aqrar siyasətindən narazı olan fermerlər ölkənin dörd bir yanından 200 ədək traktorla paytaxt Afinaya yürüş ediblər. Parlamentin qarşısındakı Sintagma meydanına minlərlə etirazçı toplanıb. Nəqliyyat vasitələrinin üzərindən biz olmasaq ac qalarsız. Fermerlər yoxdursa, ərzaq da yoxdur, gələcək də yazılmış plakatlar diqqət çəkir. Avropanın əksər ölkəsində olduğu kimi, elə Yunanıstanda da fermerlər istehsal xərclərinin artması və ucuz idxaldan şikayətlənirlər. Onlar bir neçə ay əvvəlki geniş miqyaslı daşqınların təsərrüfatlarına küllü miqdarda zərər vurduğunu bildirirlər. İtaliyanın Milan şəhərində havanın çirkliliyi kəskin artıb. Şəhər sakinlərindən bəziləri açıq havada tibbi maskalardan istifadə etməli olur. Bəziləri də çirkli hava ilə əlaqədar dərilərində və gözlərində qıcıqlanmalardan əziyyət çəkdiklərini deyirlər. Avropanın ən çirkli havalı şəhəri olan Milanda ötən əsrin 60-cı illərindən indiyə kimi nəqliyyatın sıxlığı 2 dəfə artıb. Şəhər ətrafdakı zavodlardan yayılan zərərli qazlar isə havanın təmizlənməsinə imkan vermir. Avropa İqtisadiyyat və Ətraf Mühit İnstitutunun məlumatına görə çirkli havanın səbəb olduğu ölümlər koronavirus pandemiyasının yol açdığı tələfat göstəricisini geridə qoysa da, hökumətlər bununla bağlı kifayət qədər tədbir görmür.